Çayın enini getməyə səbəb olan sürətin y oxuna proyeksiyasıdır. Meylə səbəb olan sürətin x oxuna proyeksiyasıdır. Elm məsafəsini 12 metr verib, zamanı isə 6 saniyə veribsə, deməli, sürətin x oxuna proyeksiyası 12 bölünsün 6, 2 verməlidir. Amma çayın da sürəti 2 metr böl saniyədir və buna görə də özü də əks istiqamətdədirlər. Deməli, Vx-dan çayın sürətini çıxanda bizə həmin bu sürəti verməlidir. Bu yerə nəzərən sürətdir. Vx bərabər olacaq 4-ə. Deməli, bu 4-dür. V2 özü 5-dir. Onda deməli, Vy neçədir? Kökün altında Vy-in kvadratı üstəgəl Vx-in kvadratı bərabərdir. V desək. 4-ün kvadratı üstəgəl 3-ün kvadratı 5 verər kökün altında. Onda belə çıxır, sürətin y oxuna proyeksiyası 3-dür. Qiyməti 3-dür. Və müddət də 6 saniyədir. Deməli, həmin bu D məsafəsini tapmaq üçün sürətin y oxuna proyeksiyasını 6-ya vuracam, zamana vuracam. Bu da eləyəcək 18.